Ukrayna Silahlı Qüvvələrinin 81-ci Desant Hücum Qüvvələri Luqansk vilayətinin Rubejni, Severodonetsk və Lisiçansk istiqamətində döyüşlərdə kadrovçuların xüsusi təyinatlı bölməsinin 70 əskərini məhv edib. Bu barədə Desant Hücum Briqadasının bölmə komandirlərindən biri məlumat verib. Bölmə komandiri Luqansk vilayətinin qeyd olunan yaşayış məntəqələrinin birində işğalçı ordunun tərəfində döyüşən çeçenlərin axmat xüsusi təyinatlı dəstəsinin əksər üzvlərinin və hərbi texnikasının Ukraynalı döyüşçülər tərəfindən məhv edildiyini, sağ qalan kadrovçuların isə qaçdığını deyib.